Salam, hər vaxtınız xeyir əziz müştərilərimiz. Əziz müştərilərimiz, bu günləri sizə tam fərqli bir mənzilimizlə tanış edəcəm. Əziz müştərilərimiz, göründüyü kimi mənzilimizin bütün otaqları hamısı taxta ilə yığılıb. Bir də hamamımızdan başqa. Deməli, mənzilimiz yerləşir Qurtuluş Yaşayış Kompleksində. Şəhərcin ikinci yolunun əsas üstündə yerləşir. Obyektə də yararlıdır. İstəsiz obyektdə eləyə bilərsiniz. Hal-hazırda biz mənzilimizin qonaq otağında bütün otaqlarımızın hamısı divar taxtadır, yerdən metlaqdır bütün otaq. Altı da pol. Bir dənə ətrafını göstər. Bir studiya mətbəx ilə əziz müştərimiz burada balkon olub. Balkon olub burada. Balkona açıb qatıblar, studiya mətbəx eləyiblər. Deməli, 6 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir əziz müştərimiz, Qurtuluş Yaşayış kompleksindədir. Deməli, 54 kvadrat metrdir. Videomuzun sonunda qiyməti də deyəcəm sizə inşallah. Bir dənə qonaq yataq otağını da göstərim. Yataq otağımız. Əziz müştərimiz, şəhərcikdə məktəb, bağça, hamısı fəaliyyət göstərir. Mənzillə bağçanın ara məsafəsi maksimum 100, 150 metr olar. Bir dənə sanitar qovşağını da göstərim. Bu da sanitar qovşağımızdır. Əziz müştərimiz, girişimiz buradandır, koridorda. Bir dənə koridorda göstərim. Kupçamız əldədir, hal-hazırda kupça əldədir. Əziz müştərilərimiz, start qiymət 75 min manatdan başlayır. İnşallah real müştərimiz olsa, xoşunuz gəlsə aşağıda inşallah endirmə olacaq. Biraz əziz müştərimiz, biraz bağışlayın. Mənzilimizdə təmizlik işi olmayıb. İnşallah bunlar hamısı təmizlənsə, müəyyən şeylər var ki, bunlar çıxmalıdır. Olsa inşallah daha da qəşəng ideal görsənəcək. Fərqli mənzildə, yəni bu hələ biz hələ bizə rast gəlməyib belə mənzil, taxtını hər tərəfi taxta ilə olan mənzil. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə bilərsiniz. Sağ olun.